İdarəsi tərəfindən heç bir iş görülmür. Vətəndaşlar nəzərə alınmır, sakinlərin şikayəti nəzərə alınmır. Dəfələrlə demişik, gəlin bura, qazın, düzəldin. Gəlin də qazınla, üstünə ötür, gecədən ki, torba yoxdur. Belə bir yağmurçuluq olar, belirtmişim Kanalımıza müraciət edən Hacıqabıl rayon Hacı Zeynalabdin küçəsi sakini Elşən Quliyev bildirir ki, onun yaşadığı küçədə su xəttində baş vermiş qəza onların küçəsini yola yığılan su səbəbindən keçilməz edir. O əlavə edir ki, aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək köməklik göstərilməsini xahiş edir. Mən Hacıqabıl rayon sakini Quliyev Elşən bu küçədə yaşayıram. Mirzə Baxış Nadim küçəsidir, qarşıda. Bu Hacı Zeynalabdin Tağıyev küçəsidir, bu da Bayram İbrahimov küçəsidir, budur. Burada dəfələrlə şikayət eləməyimizə baxmayaraq, Azərsu tərəfindən heç bir iş görülmür, vətəndaşlar nəzərə alınmır, sakinlərin şikayəti nəzərə alınmır. Dəfələrlə demişik, gəlin bura, qazın, düzəldin, gəlin də qazınla, üstünə ötür, dedirlər ki, torba yoxdur, belə bir yağmurçuluq olar, bezmişdirlər. Budur, məktəblilər budur, keçirlər. Evlərinə gedirlər. Burada tam orta məktəb var. 2 nömrəli orta məktəb. Gəlin uşaqlar. Bu uşaq suyun içərisi ilə getməlidir. Sabah bunun qarı var, yağışı var. Bura olur buz, maşınlar burada hərəkət edirlər. -1 dərəcədə su donur. Burada nə varmalıdır? Avariyalar olur, qəzalar olur. Gəlsinlər, düzəltsinlər də. Adam nə qədər deyər? Biz nə qədər şikayət edəcəyik? İcra hakiminə deyək, Azərsuya deyək. Dərdimizi kimə deyək biz? Beləncinə şey olar, bezmişik da. Cəmat dillənmir deyə beləncinə öz başınalıq olmaz axı. Deyirik də, deyirik ki, gəl şikayət edin, gəl düzəldir mən, hadi ki. Gəlib düzəlmir. İcra hakimiyyəti asfalt çəkdirir, bunlar gəlib burada asfaltı qazırlar. Bir maşın keçdi, maşın keçdi, suyu vurdu suya, bulaşdırdı. Kanal 13 olaraq Hacıqabıl rayon Azərsu Su Kanal İdarəsi ilə əlaqə saxladıq və oradan bildirildi ki, su xəttində baş vermiş qəza ilə bağlı onlara rəsmi müraciət edilməyib. Baş vermiş qəza isə birinci iş gününə qədər həll ediləcəyi qeyd edilib. Valla müəllim, indi dediniz, indi ola bilər, mən bilmirəm dəqiq orada qəzamız olub. Yəni bizim qəzalar olanda bilirsiniz, bu su xəttində ola bilir ki, burada qəza baş versin. Yəni, heç bir problem yoxdur. İndi bu gün Allah onu qeydiyyatı Acın Abın Tağıyev küsəsi. Birinci gün bir qadan göndərək, gedib aradan qaldırsınlar.